Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Bugün sizə Fatmeynin gözəl yerində, Töhfə Şadlıq Sarayının yaxınlığında, marşruta çox yaxın. Əziz izləyicilərim, bilirsiniz ki, Fatmeyi, yəni Mehtabatla Pirşağın arasındadır. Çox gözəl yerdədir, girişli, çıxışlı, həm də ki, yəni əhali çox yaşayan yerdir. Havası gözəl, yəni yeri quru, nəmişliyi olan yerdir. Bilirsiniz ki, yəni dağ tərəf təpə zonasıdır. Çox əla münbitdə torpağı var. Əziz izləyicilərim, sizə təqdim etdiyim bu gözəl ev 3 sot torpağın içində yerləşir. Sənəti qufçadır. Buyurun, evimizlə tanış olun. Əzizlərim, bura evimizin giriş hissəsidir. Bura mətbəxtdir. Bura bir yataq otağı. Bura qonaq otağı. Bura yenə bir yataq otağı. Bura sanuzel. Əzizlərim, ev qoşadaşla inşa olunub. Gördüyünüz kimi, tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub. Ev çox gözəl, zövqlə tikilmiş evdir. Qiyməti neçə? Neçə, heç neçəyə. Həqiqətən, bu boyda torpaqla, bu cür tikilişlə, bu cür təmirlə qiymət həqiqə gözəl qiymətdir. Ancaq yenə də endirim edəcək. Sənəti qubcadır. Tərtəmiz, xüsusi mülk, fərdi yaşayış, yəni bundan o tərəfə gözəl sənət yoxdur. Qiyməti 65 min manatdır. Real alıcı üçün ev yəsi biraz da endirim edəcək. Bibinin köməkliyi ilə...